Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Real Partiyasının sədri İlqar Məmmədov müxalifətçiləri tənqid edib. İlqar Məmmədov qeyd edib ki, 8 aydır ona qarşı təbliğat aparılır. Real Partiyasının sədri İlqar Məmmədov müxalifətçiləri tənqid edib. O deyib ki, artıq 8 aydır ki, ona qarşı təbliğat aparılır. Deyirdim sizə gedək seçkiyə, görək insanları səslərin müdafiəsinə səfərbər edə bilərikmi? Dediniz ki, yox, biz meydanlardan birbaşa hakimiyyətə gələcəyik. 8 aydır mənə qarşı vicdansız təbliğat apardınız ki, inqilab eləmək istəyirsiniz. İlqar Məmmədov isə imkan vermir. Yaxşı, inqilab inqilab deyirdiniz, 4 dəfə mitingə qoyulan qadağa həmin o inqilabınızı haçana qədər ərtələdi? Amma qapılarımız yenə də açıqdır. Seçki məsələsində əməkdaşlığa hələ də tam hazıram və bir daha dəvət edirəm, deyə İlqar Məmmədov bildirib. Bakı Şəhər İcra Hakimiyyətindən miting istəyi ilə bağlı yenə mənfi cavab alan Milli Şura yeni miting tarixini açıqlayıb. Yeni mitingin vaxtı aprelin 20-sinə təyin edilib. Milli Şura dünən aprelin 3-də Bakı Şəhər İcra Hakimiyyətindən miting istəyi ilə bağlı yenə mənfi cavab aldıqdan sonra növbəti aksiya qərarını verib. Yeni mitingin vaxtı aprelin 20-sinə təyin edilib. Bununla bağlı müraciət bugünlərdə Bakı Şəhər İcra Hakimiyyətinə göndəriləcək təşkilatçılar vurğulayıblar ki, aksiyanın şüarları dəyişməyib. Orada əsasən siyasi məhbusları azadlıq, korrupsiyaya və talana yox, sərbəst toplaşma azadlığı təmin edilsin, azad seçki və siyasi rəqabət üçün şərait yaradılsın şüarlarını səsləndirib, uşaqlara aylıq müavinətin verilməsi məsələsini gündəmə gətirmək niyyətindədirlər. Qanunvericiliyə görə Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın müraciətindən sonra ona cavab verməlidir. Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verildiyi bildirilən Müsəlman Birliyi Hərəkatının üzvü Anar Cabbarova qarşı narkotik ittihamı irəli sürülüb. Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verildiyi bildirilən Müsəlman Birliyi Hərəkatının üzvü Anar Cabbarova qarşı narkotik ittihamı irəli sürülüb. Bu barədə fəalın anası Hökumət Cabbarova məlumat verib. Anar Cabbarova qarşı Cinayət Məcəlləsinin 234.4.3 maddəsi ilə ittiham irəli sürülüb. Bu maddədə 5 ildən 12 ilə qədər həbs cəzası nəzərdə tutulub. Amma anası ittihamları rədd edir və oğlunun narkotiklə heç bir əlaqəsi olmadığını bildirir. Onun sözlərinə görə oğlu martın 16-sında sənədlərində problem olması bəhanəsi ilə Türkiyədə saxlanılıb. 5 gün ərzində deportasiya idarəsinə Azərbaycanın İstanbuldakı konsulluğuna aparılıb gətirilib. Martın 22-sində Bakıya gətiriblər. Anar Cabbarov Müsəlman Birliyi Hərəkatının sədri həbsdə olan ilahiyyatçı Talib Bağırovun ailə dostudur. Ailəsi hesab edir ki, onu məhz bu səbəbdən cəzalandırırlar. Bayram Məmmədov işgəncəyə məruz qalması barədə izahat yazıb və ekspertizadan keçməsini istəyir. Bunu Bayram Məmmədovun vəkili Elçin Sadıqov onunla görüşdən sonra bildirib. Sabunçu rayon məhkəməsinin qərarı ilə 30 sutka inzibati həbs cəzası almış və hüquqlarını müdafiə etdiyim Bayram Məmmədovla aprelin 3-ü saat 16:17 radələrində görüşə bildim. Bunu vəkil Elçin Sadıqov bildirib. Vəkilin sözlərinə görə Bayram Məmmədovla görüş ala bilməməyi ilə bağlı ombudsman aparatını məlumatlandırıb. Bu barədə ombudsman aparatını məlumatlandırdım və yalnız bundan sonra görüşə icazə verdilər. Görüş 1 saatdan çox çəkdi, deyə Elçin Sadıqov bildirib. Elçin Sadıqov deyib ki, müdafiə etdiyi şəxsin işgəncəyə məruz qalması barədə şikayətinə görə baş prokurora, onun birinci müavininə, Bakı Şəhər prokuroruna, Binəqədi rayonu prokuroruna və Daxili İşlər Nazirinə müraciət edib. Bayram Məmmədov işgəncəyə məruz qalması barədə izahat yazıb və ekspertizadan keçirilməsini istəyir. Vəkilin bu açıqlamasına hələlik Daxili İşlər Nazirliyi və başqa sözü gedən rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Amnesty International Hüquq Müdafiə Təşkilatı Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədovun yenidən həbs olunması ilə bağlı etirazını bildirib. Amnesty International Hüquq Müdafiə Təşkilatı Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədovun yenidən həbs olunması ilə bağlı etirazını bildirib və onun dərhal azadlığa buraxılmasını tələb edib. Təşkilat öz tərəfdarlarını Prezident İlham Əliyevə və Azərbaycanın ABŞ-dakı səfiri Elin Süleymanova müraciət imzalamağı çağırıb. Müraciətdə məhbuslara qarşı işgəncələrə və onlarla pis rəftara son qoyulmasına çağırılır. Belə ki, aprelin 2-sində Apellyasiya Məhkəməsində Bayram Məmmədov bildirib ki, işgəncələrə məruz qalıb. Vaşinqtonda yerləşən
Freedom House Beynəlxalq Hüquq Müdafiə Təşkilatının Avropa və Avrasiya proqramları üzrə direktoru Mark Brandt da bildirib ki, bu həbslər əfv sərəncamında öz ifadəsini tapmış xoş məramı heçə indirir və Azərbaycanda müxalifətə söz azadlığına təzyiqlərin davam etdiyindən xəbər verir. Xatırladaq ki, Bayram Məmmədov prezidentin 16 mart tarixli əfv sərəncamı ilə azadlığa buraxılıb. Hakimiyyətin ünvanına tənqidi fikirlərdən sonra 2 həftə keçmiş yenidən 30 sutka həbs olunub. Milli Şuranın mitinglərinin təşkilatçılarından 4 fəal inzibati qaydada həbs edilib. Buna Azərbaycan Xalq Cəbhəsi partiyasından bildiriblər. Milli Şuranın mitinglərinin təşkilatçılarından 4 fəal Paşa Umudov, Ramid Nağıyev, Yalçın Abdullayev və Nicat Nizamov inzibati qaydada həbs edilib. Bunu Milli Şuraya daxil olan Azərbaycan Xalq Cəbhəsi partiyasından bildiriblər. Partiyadan verilən məlumata görə bu şəxslər martın 30-u və 31-ində saxlanılıblar. Həbs edilənlərin hamısı inzibati xətalar məcəlləsinin 535.1-ci maddəsini pozmaqda təqsirli biliniblər. Xəta rayon məhkəməsi Paşa Umudova 15 sutka, Binəqədi rayon məhkəməsi Ramid Nağıyevə 30 sutka, Yalçın Abdullayevə 15 sutka, Suraxanı rayon məhkəməsi isə Nicat Nizamova 15 sutka inzibati həbs verib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.